Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiyəli aktrisa Hazar Ergüçlünün çılpaq görüntüləri gündem olub. Bir az akşam azı istinadən xəbər verir ki, Saklı serialının ikinci tanıtımında aktrisanın sevişmə səhnəsi və duş aldığı görüntülər sosial şəbəkədə maraq doğurub. Qeyd edək ki, Bulutda yayınlanması planlaşdırılan ekran işində Fırat Çelik, Defne Kayalar, Ahmet Rıfat Şüngar, Zuhal Olcu, Nur Sürü, Yekta Kopan, Erdal Küçük Kömürcü kimi aktyotlar yer alır.